Elza Seyitcihan ve aktör İlman Refiyev arasında 15 yıl evvel ne yaşandı? Sen kalın yanında. Elvin Abdullayev'in hayat yoldaşı ailelerinin hansı sirrinin üstünü açtı? Hem de Elvin'in korkusuna erim. Emil Bədəlov yeni düet ortağını ekskluziv olarak Lider magazini açıqladı. Ve yaxın günlerde işimizi görəcək. Natavan Həbibi ve Dadonun boşanma haberinden məşhurlar danışdı. Hərə min dənə söz qoşub deyə biləcək. Bəs hansı show biznes nümayəndəsi ayrılmaqda olan cütlüyü barışdırmaq istədi? Namik Qaraçuxurlu yeni ili Rəqsanə ilə birlikdə qeyd edəcək. Dekabrın 31 Moskvaya gedəcəm inşallah Rəqsanə xanımın dəvəti ilə. Bir sözlə, show aləmində baş verən ən maraqlı hadisələr. Mən Nəsirova Sima sizə eşqdən danışacağım. Umay Muxtarovanın təqdimatında. Lider magazində. Gözləyin.